Mazım, Kate, Humbul və digər dağ çaylarının məcrası son günlər selin gətirdiyi lil və çınqıldan təmizlənib dərinləşdirilir. Eləcə də çayların sahili bərkidilir. Bu çayların yağışlı günlərdə daşaraq ətraf əraziləri su basması təhlükəsi olduğundan qabaqlayıcı tədbirlər görülür. Hal-hazırda gördüyünüz kimi də Püştətalı kəndində ərazisindəyik, Katıx çayı hövzəsindəyik. Burada da məcra tənzimləmə işləri həyata keçirilir ki, gələcəkdə hər hansı bir sel təhlükəsi olarsa onun qarşısı alınsın. Püştətala Balakəndə daşqından ən çox ziyan çəkən kəndlərdən biridir. Katex çayı məcrasından çıxanda bu kənddə də evlərə, əkin sahələri və bağlara zərər vurur. İndi çayın məcrasında görülən melioratif tədbirlər sakinlərin daşqınla bağlı narahatlığını aradan qaldırır. Sel gəldikdə bütün çayda buraları yuyur, fındıq sahələrini, malqara örüşünü yuyurduk. Çayın məcrasını dəyişdilər, örüş yerlərimizə, fındıq bağlarına. Su girmir hal-hazırda. Çaylarda suyun artmasının təhlükəsi ilə yanaşı xeyri də var. Məsələn, qarğıdalı sahələrinin suvarılmasına çətinlik olmayacaq. Hal-hazırda suvarılmasına ən çox ehtiyac olan sahələrdən birisi məhz qarğıdalçılıq sahəsidir ki, hava şəraiti quraqlıq olduqda məhz qarğıdalçılıq sahəsinin 20 gündən bir suvarılması vacibdir. Suvarılan sahələrin hər hektarından il ərzində məhz 10-15 ton məhsul götürülürsə, suvarılmadığı təqdirdə bu sahələrdən məhsuldarlıq 50% aşağı düşərək 5-6 ton olur. Bu il 5 hektar sahədə qarğıdalı əkən Rasim Məmmədov da su varmaya hazırlaşır. Su ilə bağlı çətinliyin olmayacağını deyir. Su varma ilə əlaqədar heç bir problemimiz yoxdur. Maşallah, kanallar yanımızdadır. Vintilləri açırıq, suyumuz gəlir, hər şeydən razıyıq. Hər hektardan 14 ton, 15 ton, 12 ton, 17 ton belə məhsul götürürük. Su varma indi yeri yerində olanda məhsul daha da yaxşı olur. Balakən rayonunda suvarma kanallarının 24 kilometri betonlanıb. Qalan torpaq kanallar da lildən təmizlənir ki, bütün əkin sahələri vaxtında su ilə təmin olunsun. Nigar Davudova, Vüqar Mirzəyev, Qarabağlı, Az TV xəbər.